Salam uşaqlar, mən Məmmədova Günel, Qubadlı rayonunun Saraykənd Orta Məktəbinin kimya müəllimiyəm. Bugün 8-ci siniflərimiz üçün kimyəvi tarazlığa təsir edən amillər mövzusunun izahatını vermək istəyirəm. Ümumiyyətlə uşaqlar, kimyəvi tarazlıq siz artıq bilirsiniz ki, nə zaman yaranır? V düzünə gedən reaksiyanın sürəti, V düzünə gedən reaksiyanın sürəti, V əksinə gedən reaksiyanın sürətinə bərabər olduqda. Ümumiyyətlə uşaqlar, kimyəvi tarazlığa 3 amil təsir göstərir. Birincisi, qatılıq. Ümumiyyətlə uşaqlar, qatılığın kimyəvi tarazlığa təsirini haqqında onu deyə bilərəm ki, biz bilirik ki, artıq dönər reaksiyalar zamanı tarazlıq yarana bilər. Məsələn, hər hansı bir reaksiya yazıram, N2 plus H2 dönər reaksiya olmalıdır. Alınır, amoniakın alınma reaksiyasıdır. Burada 2 hidrogen, 3 hidrogen orta məxrəc olaraq 6 götürürük. Bura bir dənə 2 yazırıq, bura bir dənə 3 yazırıq. Və qatılıq haqqında nəyi deyə bilərəm uşaqlar? Yadınızda qalsın ki, sizin sağ tərəfiniz reaksiyanın sağıdır. Sizin sol tərəfiniz reaksiyanın soludur. Reaksiyanın sağ tərəfi məhsul tərəfdir. Reaksiyanın sol tərəfi isə başlanğıc maddələr tərəfdir. Yadınızda qalsın ki, qatılığın hər hansı bir reaksiyaya daxil olan maddələrin qatılığı artırılarsa, tarazlıq məhsul tərəfi öz yerini dəyişəcək. Yəni, belə bir cümlədə işlədə bilərik. Soldakı maddələrin qatılığı artırılan zaman tarazlıq sağa öz yerini dəyişəcək. Sağdakı maddələrin qatılığı artırılan zaman tarazlıq sola doğru öz yerini dəyişəcək. Sol tərəf, yəni başlanğıc maddələr. Məsələn, bizə deyilsə ki, sistemə bir qədər azot əlavə eləsə tarazlıq hansı tərəf öz yerini dəyişir? Baxıram ki, azotumuz hansı tərəfdədir? Başlanğıc tərəfdə, sol tərəfdir bura. Azotu əlavə eləsəm tarazlıq sağa doğru məhsul tərəfə öz yerini dəyişəcək. Eyni ilə də sistemə bir qədər amoniak əlavə eləsəm və yaxud da bu reaksiyada, bu tarazlıq alında amoniakın qatılığını artırsam, tarazlıq sola tərəf, başlanğıc maddələr tərəfə öz yerini dəyişəcək. Və nəyin qatılığını azaldırıqsa, hansı maddənin qatılığını azaldırıqsa, o hansı tərəfdə yerləşirsə, elə tarazlıq da o tərəfdə öz, yəni istiqamətini saxlayacaq. Məsələn, başlanğıc maddələrinin qatılığını azaldan zaman reaksiyanın tarazlığı elə başlanğıc maddələr tərəfdə öz yerini saxlayır. Sağ tərəfdəki maddələrin, yəni məhsul tərəfdəki maddələrin qatılığını azaldır zaman. Elə tarazlıq məhsul tərəfdə öz yerini saxlayacaqdır. Artıq biz bunu biləndən sonra ikinci olaraq biz temperaturun təsirindən danışa bilərik. Temperatur, ümumiyyətlə temperaturla bağlı biz bilməliyik ki, dönər reaksiyalarda sözsüz ki, biz birləşmə reaksiyaları üçün artıq siz eksotermik və endotermik reaksiyalar haqqında məlumat almışsınız. Biz bilirik ki, birləşmə reaksiyaları istisnaları nəzərə almamaq şərti ilə sözsüz ki, bütün birləşmə reaksiyaları müsbət yönlə, yəni eksotermik reaksiyadır. Bütün parçalanma reaksiyaları, məsələn, bunun əksinəsini yazsaq, çünki eləcə də istisna reaksiyaları nəzərə almaqla N2 plus 3H2 parçalanma reaksiyası olduğunu minus 2 ilə yazacaq, yəni endotermik reaksiyadır. Ümumiyyətlə, eksotermik reaksiyalarda temperaturun artırılması tarazlığın öz yerini başlanğıc maddələr tərəfə yerini dəyişəcək. Yəni, bizim hansı tərəfimizə dəyişəcək? Reaksiyanın sol tərəfinə temperaturun azaldılması isə məhsul tərəfə tarazlığı gətirəcək. Yəni, elə eksotermik reaksiyanın istiqamətində tarazlıq yönələcəkdir. Eyni ilə bunun əksinəsi olaraq endotermik reaksiyalar üçün deyə bilərik uşaqlar. Endotermik reaksiyalarda temperaturun artırılması tarazlığı məhsul tərəfə, azaldılması isə başlanğıc tərəfə yönəldir. Bəs bunu daha asan hansı üsulla deyə bilərəm sizə uşaqlar? Yəni bu sözsüz ki, belə deyək də elmi cümlələrə əsaslanmış bir nəzəriyyə idi ki, burada dedi. Daha asan da olsun deyə sizə üçün bunu deyə bilərəm ki, uşaqlar. Biz məsələn deyirik, tarazlıq desə ki, bizə məhsul tərəfə yönəlsin deyə. Məhsul bilirəm ki, sağ tərəfimdir. Reaksiyada məhsullar alınan tərəfdir. Tarazlıq sağa yönəlsin deyə. Temperatur nəyə etmək lazımdır? Mən sizə daha asan yol olaraq buradakı işarəyə baxırıq. Müsbətdir. Deməli, əksinəsini götürəcək. Temperaturu minus etməli. Yəni, nə etməli? Temperaturu azaltsaq, tarazlıq məhsul tərəfə, yəni sağ tərəfə yönəldəcək. Temperaturu artırdıqda isə tarazlıq başlanğıc maddələr tərəfə yönəlcək. Və yaxud da digər ikinci reaksiyamız üçün deyə bilərik. Məsələn, tarazlıq məhsul tərəfə gəlsin deyə temperaturu nə etmək lazımdır ki? İşarənin əksinəsinə götür. Minus 2-dürsə, endotermikdirsə, plus temperatur götür. Temperaturun artırılması zamanı. Deməli, tarazlıq məhsul tərəfə gəlcək. Temperaturun azaldılması zamanı isə tarazlıq başlanğıc maddələr istiqamətində öz yerini dəyişəcək. Və daha da qısa bir formada sizə bunu deyə bilərəm ki, bura gəlsin deyə, sağ tərəfə gəlsin deyə, buradakı işarənin əksinəsini götürürsüz temperatur olaraq deyə, sol tərəfə gəlsin deyə, elə burada eksotermik və yaxud da endotermik işarəsi nədirsə, o tipdə, yəni plusdursa temperaturu artırmalıyıq gəlsin bura, minussa temperaturu azaltmalıyıq ki, gəlsin başlanğıc maddələr tərəfə.
Üçüncü olarak sen uşaqlar, eyni ilə bu reaksiyanın üzərində tarazığa təsir edən amillərdən üçüncüsü olan təzyiq haqqında məlumat vermək istəyirəm uşaqlar. Üçüncüsü təzyiqdir. Ümumiyyətlə təzyiqlə biz bilirik ki, fizikadan artıq siz bilirsiniz ki, təzyiqlə həcm tərs mütənasibdir. Ümumiyyətlə biz mütləq olaraq tarazlıq halında olan reaksiyada bərk maddələrin əmsalları nəzərə alınmadan qaz maddələrin biz əmsallarına baxacağıq, sağ və sol tərəfə müqayisə edəcəyik. Məsələn, amoniak bilirik ki, qazdır, azot və hidrogen hər ikisi qaz halında. Bu hissədə bilirəm ki, iki həcm var, çünki başlanğıc tərəfdir, əmsalına baxıram. Burada isə azotun həcmi 1 həcmdir, hidrogenin həcmi 3 həcmdir, toplayıram 4 həcmdir. Burada deməli, əmsal baxıram azdır, burada isə əmsal nə deyir? Çoxdur. Əgər mənə desə ki, təzyiqi necə dəyişim ki, tarazlıq məhsullar tərəfə öz yerini dəyişsin. Məhsul tərəfdə əmsal nədir? Çoxdur, həcm yəni çoxdur. Həcm çoxdursa, 5 maddələr dedik ki, nəzərə alınmır. Həcm çoxdursa, təzyiq tərsinə asılı. Dediyi həcmlə. Deməli, təzyiq azaldılmalıdır ki, tarazlıq sağa tərəf öz yerini dəyişsin. Bəs yaxşı, təzyiqi necə dəyişək ki, tarazlıq ilkin maddələr tərəfə, başlanğıc maddələr tərəfə, sol tərəfə öz yerini dəyişsin. Baxıram ki, burada əmsal azdır, həcm azdır. Deməli, sol tərəfdə həcm azdırsa, təzyiq nə olmalıdır? Çox olmalıdır. Yəni, təzyiqi artırmalı. Bəs nə zaman kimyəvi tarazlığa ümumiyyətlə uşaqlar təzyiq təsir göstərməz. Biz bayaqları belə bir cümlə işlətdim ki, mən sizin üçün ki, 5 maddələrin, çünki həcmini biz sıfır qəbul edirik, həcmi nəzərə alınmır, əmsalları götürülmür. Və o zaman kimyəvi tarazlığa təzyiq təsir göstərmir ki, reaksiyaya girən maddələrin və alınan maddələrin həcmləri bərabər olsun. Məsələn, H2 plus xlor 2 hər ikisi qaz halındadır. Alınır 2H xlor. Və burada əmsallara baxırıq, həcmlərə baxırıq. Həcmləri götürdükdə bir həcm hidrogendir, bir həcm xlordur. Toplayıram, 2 həcm var. Yəni, sol tərəfdə 2 həcm var, sağ tərəfdə də 2 həcm var. Həcmlər bərabərdir deyə artıq biz burada axı müqayisə edirdik. Az olan tərəfə gəlsin deyə təzyiqi çoxaldırdıq. Çox olan tərəfə gəlsin deyə təzyiqi azaltmaq lazım idi istiqamət olaraq. Amma burada əmsallar bərabərdir deyə, həcmlər bərabərdir deyə biz artıq burada təzyiqi artırır və ya da azalda bilmərik. Yəni bu reaksiyaya təzyiq təsir göstərir. Bu tarazlığa təzyiq təsir göstərə bilməz. Və yaxud da mən sizə digər bir nümunə olaraq, məsələn, dəmir oksidi hidrogenlə reduksiya edə bilərik. Və bu zaman alınacaq dəmir plus H2O. Oksigenin sayı burada 3-dür deyə burada bir 3 yazıram. 6 dənə hidrogen var, bura bir 3. Dəmirin sayı 2-dir deyə bura bir dənə 2 atıram. Və burada uşaqlar tərkibində metal olan bir şey görürük ki, artıq bu dəmir oksid bərk haldadır. Çünki metalı var. Hidrogeni biz qazdır. Dəmir burada bərk haldadır, metaldır və burada hidrogen H2O buxar halındadır. Biz bayaqları dedik ki, bərk maddələrin həcmləri nəzərə mütləq olaraq alınmayacaq. Onda biz ferim çoğu üçün üzərinə, yəni dəmir oksidin və dəmirin üzərinə xətt çəkirik. Baxıram ki, sol tərəfdə həcm 3-ə bərabərdir, sağ tərəfdə də həcm 3-ə bərabərdir. Deməli, bu reaksiyaya da təzyiq təsir göstərə bilməz. Ümumiyyətlə, biz artıq bu günləri nəyi öyrəndik? Kimyəvi tarazlığa 3 amilin təsir göstərdiyi haqqında məlumat öyrəndik. Dərsimiz bu qədər uşaqlar.